Nəcə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları şəhər ərazisində sürət həddini aşan, yol hərəkəti qaydalarını kəbud şəkildə pozan və avto xuliqanlıq edən sürücünü saxlayıb. Hmm. Hmm. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə şəhərindəki regional qrupundan patrulaza verilən məlumata görə, şəhər sakini Əltəkin Hüseynov idarə etdiyi Vaz markalı avtomobillə yollarda intizamsızlıq edərək yol hərəkəti qaydalarını kəbud şəkildə pozub, saxta dövlət qeydiyyat nişanlarından istifadə edərək avto xuliqanlıq etmiş və bununla da ictimai asayişi nümayişkaranə şəkildə pozaraq vətəndaşların haqlı narazılığına səbəb olması məlum olub. Həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən tərtib olunmuş inzibati protokola baxılması üçün aidiyyəti üzrə məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Əltəkin Hüseynov sürüşcülük hüququundan 1 il müddətinə məhrum olmaqla 15 sutka inzibati qaydada həbs edilib. Bundan başqa Vaz markalı avtomobillə avto xilqanlıq edən digər vətən müharibəsi iştirakçısı barədə də protokol tərtib edilərək məhkəməyə göndərilib. Günnar Ələmdarqızı patrulhas. as